Qazaq Universiteti Azərbaycan da açılmış ilk və yeganə xarici ali təhsil ocağıdır. Universitet Azərbaycan və Türkiyə arasında elmi-mədəni əlaqələrin inkişafında tarixi rol oynayan Cəhər öyrətimi şətləmələri şirkətinin ən yüksək filialəsidir. Azərbaycan Respublikası Nazirlər Kabinetində dövlət qeydiyyatına alınan universitetin lisenziyası Təhsil Nazirliyi tərəfindən də yenilənmişdir. Milli lider Heydər Əliyevin göstərişi ilə Ceyranbağdan göyə yaxınlığında universitetə ayrılmış 20 hektarlı torpaq sahəsi üzərində Türk şadamları tərəfindən inşa edilmiş universitet şəhərciyi Azərbaycan üçün də ilk nümunədir. Universitetin məqsədi bölgənin ictimai, mədəni və iqtisadi potensialını dərinlən bilən, qlobal və regional inkişafın fəlsəfəsini qavramış vətənpərvər milli kadr yetişdirməkdir. Universitet ilk tədris ilindən etibarən müntəzəm olaraq keçirilən qəbul imtahanlarında mövcud ixtisasları sahəsində ən çox rəğbət qazanan və reytinqi ən yüksək ali təhsil müəssisəsidir. Türkiyə və qərb ölkələrinin zəngin təcrübəsinə əsas tutan universitetdə təhsil müddəti 5 ildir. 1-ci tədris ilində xarici dillərə mükəmməl şəkildə yiyələlənən tələbələr sonrakı illərdə təhsillərini Azərbaycan, Tür və ya İngilis dillərində davam etdirirlər xarici tələbələrin sayı və ölkə baxımından çoxalması da universitetin beynəlxalq aləmdəki uğurlarına dəlalət edir. Universitet Azərbaycanlı Plot Ali Təhsil Müəssisəsi statusu almış yeganə ali təhsil mərkəzidir. Tədris Təhsil Nazirliyinin rəhbərliyi ilə Amerika və Avropa universitetlərində tərfiq olunan kreditli dərslər keçmə sisteminə əsaslanır. Azərbaycanlı professor müəllim heyəti ilə birgə işləyən çoxlu sayda Türkiyə, İngiltərə, Amerika, Rusiya və digər ölkələrdən müəllimlər tələbələrin yüksək kadr təhsilinin formalaşmasında böyük rol oynamaqdadır. Elmi fəaliyyətlərə xüsusi əhmiyyət verən universitet rəhbərliyinin keçirdiyi beynəlxalq, respublika səviyyəli konfranslar və artıq ənənəyə çevrilmiş ayın seminarlar böyük uğurla davam etdirilir. Universitetin informasiya hesablamanın mərkəzi ən müasir və son model kompüterlərlə təchiz olunub. Mövcud kompüter laboratoriyaları tələbələrin internet ehtiyaclarını təmin etməyə imkan verir. İxtisasından aslı olaraq universitetin bütün bölmələrində kompüter texnologiyalarına istifadə qaydaları və müasir kompüter proqramları öyrədilməkdədir. Universitetin kitabxanası müxtəlif dillərdə nəşr olunmuş çoxlu sayda zəngin kitab və dövrü elmi nəşrlərə malikdir. Dünyanın tanınmış kitabxanaları ilə yaxından əməkdaşlıq edən kitabxana özünün gediş-qovuzalı ilə tələbələrə gün ərzində lazimi xidməti göstərməkdədir. Ekstrupu, Xor kollektivləri, Bədə öz fəaliyyət ansamblları dəfələrlə futbol, basketbol və respublika səviyyəli yarışlarda yüksək yerlər tutmuş komandalar və tələbələrin dərsdənkənar fəaliyyətlərinin tənzirlənməsində mühüm rol oynayan çoxlu sayda digər tələbə təşkilatları universitetdə sosial mədəni həyatına rəngarənglik gətirməkdədir. Universitetdə təcrübəli həkimlərin nəzarətində pulsuz tibbi xidmət fəaliyyət göstərir. Profesional şirkətlər tərəfindən yeməkxana və bufetdə yüksək səviyyəli xidmət mövcuddur. Universitet tələbələrinin istifadəsinə verilmiş, müasir şəraitə uyğun dizayn edilmiş yataxana tələbələrin dərslər və çalışmaları və asuda vaxtlarından səmərəli istifadə etmələrinə imkan verir. Yataxana da, oxu zalı, kitabxana, kino zalı, yemək xana, çamaşırxana, idman zalı və üzgüçlüyü mərkəzi tələbələrin ixtiyarına verilib. Universitet Azərbaycanda ISO 9001 beynəlxalq keyfiyyət sertifikatını almış ilk və yeganə ali təhsil müəssisəsidir. Burada hazırlanan mütəxəssislər müasir informasiya texnologiyalarını, xarici dilləri və öz ixtisas sahələrində mükəmməl bildiklərininə görə Azərbaycanda və dünyanın hər yerində işləmə imkanına sahibdilər. Buna görə universitet məzunlarının işə təmin olunması sahəsində də ən yüksək göstəricilərə malikdir. Milli lider Heydər Əliyevin həmsəyahər əsəri olmaqla qürur duyan universitet bu gün də Azərbaycan dövlətinin diqqət və qayğısını hiss edir. Mən çox məmnunam bundan, çox məmnunam. Tələbə yollar yaxşı təsir verirlər və buna görə də onun tələbələri dünyanın bir çox yerlərində eh kongresdən keçirlər. Çox gözəl bir gələcək üçün Azerbaycan'ın geleceği için güzel kadrolar yetiştirdik. Biz Kafkas Üniversitesi'nde ciddi prensesleri öğrenerek izliyoruz ve diğer üniversitelerimiz için numune görüyoruz. Kafkas Üniversitesi'nin bütün dünyaya, bütün bölgemize ışık tutacağına inanıyorum. Burada seviyeli ve örnek kabul edilebilecek bir eğitim düzeyi yakalamış olmaları... Ee, Sayın Aliyev'in de ifade ettiği gibi aslında burada eğitimde çok ciddi bir de aynı zamanda standart getirmiştir. Bu da takdire şayandır. Amacımız bütün gelişmiş ülkelerde olduğu gibi bir özel üniversite olmak avantajımızı ön plana çıkararak sadece Azerbaycan'ın değil, bölgenin de güçlü bir üniversitesi olmak haline gelmektir. Bir dünya üniversitesi olmaktır. İndi ise Müasir tələblərə cavab verən universal şəhərçini layihəsini canlandırmaqla sizlərə universitetin gələcək planları barədə məlumat vermək istərdik. Sizlər universitetdə birinci ixtisas qrupu üzrə avtomatlaşdırılmış sistemlərin və hesablama texnikasının proqram təminatı, hesablama maşınları kompleksləri, sistem və şəbəkələri, riyaziyyat, ikinci ixtisas qrupu üzrə istehsalat və xidmət sahələrinin iqtisadiyyatı və idarə edilməsi Dövlət və bələdiyyə idarəetməsi, biznesin təşkili və idarə edilməsi, bank işi üzrə menecment, beynəlxalq iqtisadi əlaqələr, maliyyə və kredit. 3-cü ixtisas qrupu üzrə: Patolojiya, beynəlxalq hüquqşünaslıq, beynəlxalq münasibətlər, türk dili və ədəbiyyatı, ərəb dili və ədəbiyyatı, ingilis dili və ədəbiyyatı. Azərbaycan dili və ədəbiyyatı, ingilis dili, tərcümə ixtisasları üzrə mükəmməl təhsil ala bilərsiniz. Ən başlıcası isə qəbul balına görə güzəştli təhsil almaq, 550-dən çox bal toplayaraq ödənişsiz oxumaq, 600-dən çox bal toplayaraq ödənişsiz oxumaq, eyni zamanda 100 min manat təqaüd almaq imkanlarına sahib ola bilərsiniz. Qafqaz Universiteti vasil ve keyfiyetli təhsil